burada üst-üstə qoyur birinci və ikinci şəkili. Ortaqları silir. Bax, bu qara dairələr ortaqdır. Görürsünüz, yoxa çıxıbdır. Bu sağdakı qara dairə təkdir deyə qalıb. Ortadakılar bu sola meyilli, bu sağ ikisi də qalıblar burada. Aşağıdakı ağ dairə də cütdür deyə yoxa çıxıb. Eyni şeylər yoxa çıxırlar, tək olan qalır. Bu haqda biz bir xeyli danışmışıq. İndi bunları üst-üstə qoyanda fikir verin, bax, bu demək olar ki, hər şey təkdir. Bircə dənə bax, buradan başqa. Bu elə bilin ki, ikisində də var. Bu yoxa çıxacaq. Bu bir yarım ellipsis. Bax, bu çöldaş. Bu yoxa çıxacaq, qalan hər şey qalır. Sağda bir qara nöqtə qalacaq. Belə bir şey. Bax, bu nöqtə sağda qalacaq. Bu, fikir verin, bu, belə deyək də, bucaqlar. Belə, bir də belə. Bu bucaqlar qalacaqlar. Bir də sağdakı bu yarım ellipsis qalacaq. Bu. Səbəbi də odur ki, soldakılar bir-birini aparırlar, amma sağdakı bir dənədir, yarım ellipsis bu tərəfdə. Bu qalacaq, bir də dedik nöqtə. Belə bir variant müəyyənləşdiririk. O da gördüyünüz kimi D variantında verilmişdir. Sonra 114 də eyni şeydir. Burada da üst-üstə qoyuruq. Fikir verin, bununla bunu üst-üstə qoyur, ortağı götürür. Bax, bu ikisində də var. Fikir verin, həmçinin bu dairənin özü də. İkisində də var deyə görürsünüz, onları götürür. Ortaqları götürür. Sonra ikinci sırada ortaq yalnız budur. Sola gedən, bax bu. Bunları götürür. Üçüncü sırada da ortaq yoxdur deyə fikir verin, məsələn, burada sola və aşağıdır, burada da yuxarıdır. Ortaq yoxdur. Ona görə C variantındakı kimi heç nə olmayacaq, heç nə olmayacaq. Xəttlərdən heç nə olmur. Yaxşı, 115-ci sualımıza da baxaq. 115-ci sualda yenə üst-üstə qoyur birincini, ikincini və ortağı götürür. Burada deməli, bura, bax, sırf bu hissə ortaqdır. Həm bu fiqurda var, həm bu fiqurun içərisində var, qara hissə. Görürsünüz, kənarda onu qeyd ediblər. Həmçinin bu çöldəki bu kvadrat özü də ortaqdır deyə o kvadratı da qeyd ediblər. İkinci sırada hər ikisində olan hissə bax buradır. Bunu ortağı qeyd ediblər. İndi üçüncü sırada ortaq hissə hər ikisində bax bu qara hissədir. Bax bu. Elə bilin ki, burada sığışır. Hər ikisində var bu hissə. O olacaq. Çölündə isə əslində belə deyək, bayaqki şəkillərdə belə deyim, hal-hazırda heç nə olmayacaq çölündə. Nə kvadrat, nə də dairə. Çünki ortaq deyil. Və onu da deyim ki, məsələn, burada hər ikisində kvadrat idi. Burada hər ikisində dairə idi. Belə deyək, çevrə idi. Amma burada biri kvadrat, biri çevrədir və onu deyim ki, normalda imtahanda belə bir şey düşəndə bunu əvvəldən göstərir. Nümunə kimi, elə bir nə demək istəyirəm, fikrim nədir? Burada hər ikisində ortaq fiqurlar idi, ortaq olaraq götürübdür. Ən azından bir dəfə də nümunə verir fərqli fiqurlar. Görürsünüz ki, fərqli fiqurlar olanda çölündə heç nə olmur, yalnız içəridən ortağı götürürsünüz. Belə və onsuz da burada da, yəni bu kvadratla çevrənin nə ortaqlığı var ki, götürək biz bunu burada yazaq.